çıxı deyim, Simonyanın açıqlaması, daha aha, sonra bu görüşün... Siz 15 günü nəzərdə tutursunuz. Yəni 15 gün ərzində onun açıqlaması, sonra Azərbaycanın iradəsini ortaya qoyacağı hı-hı, təqdirdə olması, yəni yükü Azərbaycanın üstünə atması, aha, və həmçinin bu görüşün belə baş tutması, o demək ki, Ermənistan, çünki Azərbaycan bundan öncə də bəyanat verdi və cənab prezident keçirdiyi görüşləri də qeyd etdi ki, Ermənistan tərəfi uzadır bu prosesi. Hı-hı. Yəni biz bunu anlayırıq. Dəfələrcə bu cür proses olmuşdu və Ermənistan havadarları da və Ermənistana dəstək olan o dövlətlər də artıq özləri də görür ki, Ermənistan faktiki olaraq bu prosesi yubadır. Hı-hı. Və yubatmasından da müəyyən səbəblər var. Bir daha qeyd edirəm, onları cəsarətləndirən və vaxtı uzatmaqla prosesi öz xeyirlərinə dəyişmək niyyətləri artıq hı-hı, hər kəs tərəfindən sezilir. Bu baxımdan da onlar müəyyən dərəcədə məcburiyyət qarşısından qalıb bu proseslərdə hı-hı, iştirak edirlər. İkinci tərəf isə Azərbaycan Ermənistanı sülhə məcbur etmə siyasətini davam etdirir. Azərbaycan öz işlərini dayandırmayıbdır. Çünki Azərbaycan istəyinə çatmalıdır. Çünki biz istəyirik ki, sülh olsun və regional inkişaf baş tutsun. Ancaq demokrasiya və demokrasiya ilə bağlı bilirsiniz ki, mübahisəli məsələlər var. Birinci növbədə hansı xəritə əsasında bu proses həyata keçiriləcəkdir. Görürsünüz ki, hətta Ermənistan siyasi rəhbərliyi, hətta ərazilərin dəqiq hı-hı, ölçülərini belə dilə gətirirlər. Azərbaycan isə hələ də bu rəqəmləri dilə gətirmir. Aha. Çünki bizə xeyir etmir bu. Açıq deyək. Çünki biz çox gözəl bilirik ki, Sovetlər hı-hı, dönəmində 1920-ci il sonrakı dövrlərdə dəfələrlə xəritələr var və hı-hı, Ermənistanın o vaxtki rəhbərliyi Sovet İttifaqı rəhbərliyindəki öz əlaqələrini işə salaraq hı-hı, Azərbaycan torpaqlarını mərhələli şəkildə otlaq adıyla və yaxud bu kəndin idarə edilməsi yaxşılaşdırmaq məqsədilə Ermənistana birləşdiriblər. Yəni hı-hı, nəticə etibarilə Azərbaycan bu 70 il ərzində mərhələli şəkildə torpaqlarını itirib. Biz bir faktı deyə bilərəm ki, əgər biz Sovetlər qurulandakı xəritəyə baxsaq hı-hı, görərik ki, İranla Ermənistan arasında ümumiyyətlə sərhəd olmuyubdur. Sonrakı dövrdə isə bu sərhədin uzunluğu 7-8 kilometrdir. Hal-hazırda isə bu 40 kilometrə gəlib çatıbdır. Görürsən, bu 70 il ərzində bu məsafə nə qədər uzadılıb? Və yaxud götürək biz Cəbrayılın ərazisini, Laçının ərazisini, Kəlbəcərin ərazisini, Qazax rayonunun ərazisini, yəni bunlar mərhələli şəkildə Ermənistana verilibdir. Yəni bu baxımdan da bu hansı xəritə əsasında bu danışıqların aparılması hələ mübahisəlidir. Çünki yenə deyirəm, Azərbaycan bununla bağlı öz fikrini hələ səsləndirmir və görürsünüz ki, hələ hansı xəritə əsasında danışıqların aparılması da sirr olaraq saxlanılır. Bu birinci məsələ. İkinci məsələ isə Ermənistanın götürdüyü öhdəliklər var. Ermənistan mütləq öhdəlikləri yerinə yetirməlidir. Bir öhdəlikdən biz onları qurtardıq. Qanunsuz erməni silahlı dəstələrini biz çıxartdıq. Ermənistan heç nə etmədi burada. Gəlin açıq danışaq. Azərbaycan öz gücünə bunu etdi. Təbii. Və öz suverenliyini bərpa etdi. İndi qalır kommunikasiyaların açılması məsələsi. Yəni bu məsələni də mütləq Ermənistan, yəni gecə tezi yerinə yetirməlidir. Amma 8 kənd məsələsi də var ortada. 8 kənd məsələsində heç bir problem yoxdur. Hazırda Ermənistan mətbuatında ərazilərlə bağlı, xəritələrlə bağlı dezinformasiyalar, bütün mətbu orqanlarından söhbət gedir. Dezinformasiyalar yayılmağa başlayıb, onların hökumətinin apardığı siyasətlə mətbuatın yazdığı yazılar, göstərdiyi kadrlar heç də uyğun gəlmir. Bu baxımdan da sizə bir bax 1974-cü il o ərəfədə Ermənistanın və Sovet İttifaqının təzyiqi ilə bəzi kəndlər, otlaq ərazilər falan verildi Ermənistana. Ancaq Azərbaycan SSR tərəfindən bunlar tanınmadı, təsdiqlənmədi. Yəni bu baxımdan da bu ərazilər ümumiyyətlə qaytarılmalıdır Azərbaycana. Burada heç bir problem yoxdur. Bu müzakirəsiz olaraq Azərbaycana qaytarılmalıdır. 8 kənd məsələsində mən düşünürəm ki, Ermənistanın hansısa argument ortaya qoymağa gücü çatacaq bir dəlili yoxdur. Haqqı da yoxdur. Ancaq bir daha qeyd edirəm, o 8 kəndlərin də iş bitmir. Əslində biz o 8 kəndə baxsaq görürük ki, kəndlər yenə də Ermənistanın ərazisində qalır. Oradakı o otlaq ərazilərin böyük bir əksəriyyəti, hansı mən bir daha qeyd edirəm, 64-cü ildə, sonra 29-cu ildə verilibdi bunlar. Yəni o otlaq ərazilər də nəticə itibarilə Azərbaycanınkıdır, Azərbaycana qaytarılmalıdır. Və yaxud məsəl üçün Kəlbəcərin ZOD qızıl mədən yatağı var. O həmin ərazinin bir hissəsi yenə də Ermənistana verilib. Hansı ki, Kəlbəcərin ərazisi hesab olunur. Yəni bu baxımdan da mən düşünürəm ki, bu məsələlərlə bağlı hələ müzakirələr uzun müddət davam edəcəkdir. Hətta sülh, yəni baza prinsip əsasında sülh anlaşması imzalansa da delimikasiya və demarkasiya məsələsi xeyli vaxt aparacaqdır. Çünki bizim xeyrimiz olmayan orada məqamlar var və elə Ermənistan tərəfinin də o verdiyi Simonyanın verdiyi açıqlamada da sanki günah bizdədir. Sülhün əldə olunmasında Azərbaycan məsuliyyət daşıyır kimi açıqlamalar verməsində də səbəb budur. Onlar istəyir ki, Azərbaycan tez bazar, tez elə razılaşdırsın, qutarsın. Ancaq Azərbaycan bunu qəbul edə bilməz ki. Yəni öz istəklərini həyata keçirsin. Azərbaycan güzəştə getsin. Məsəl üçün,
təzminatın verilməsi ilə bağlı. Biz nəyə görə güzəştə getməliyik? Yəni, özünüz görürsünüz görüntüləri, səfərlərdə elibsiz, siz də yəqin ki, görürsünüz. Biz də, yəni, Qarabağda daş üstə qalmayıbdır. Bir dənə bina tapa bilmədik ki, biz 44 günlük vətən müharibəsi bitəndə. Ora Azərbaycan bayrağı sancılsın. Yəni, bina qalmayıbdır, infrastruktur məhv olunubdur. Azərbaycan yenidən oraları sıfırdan tikir, qurur. Yəni, Azərbaycan nəyə görə o təzminatdan tamamilə imtina etməlidir? Yəni, bu məsələlər var ki, Ermənistan tərəfi haqsız olaraq o şərtlər irəli sürürlər, boyun qaçırdılar və yaxud kommunikasiyaların açılması üç tərəfli bəyanatda imzalayıblar. Naxçıvan və Zəngilan arasında mütləq əlaqə yaranmalıdır. İndi özünüz görürsünüz, özləri artıq məcburi başqa bir bəhanə gətirirlər ki, Rusiya sərhəd qoşunlarının orada nəzarət mexanizmini qurmalarını istəmirik. Yəni, əslində Rusiya ilə Ermənistan arasında olan problemdir, ancaq istənən halda bu bizi də maraqlandırır. Çünki üç tərəfli bəyanatda açıq şəkildə yazılıb ki, dəmir yolu xəttində nəzarət mexanizmi kim həyata keçirdəcəkdir, hansı sərhədçilər. Yəni, bu baxımdan da mən görürsünüz ki, Ermənistan vaxt uzanı, udmaq üçün bu prosesləri eləyir və bu danışıqlarda sanki məcburiyyət qarşısından qalıb iştirak eləyir. Ancaq istənən halda hər dəfə Ermənistanın və Ermənistan siyasi rəhbərliyinin o əsl üzü açılır. Yəni, Azərbaycana da bu lazımdır. Yəni, biz o beynəlxalq təşkilatlar qarşısında, fakt qarşısında qoyuruq bunları və beynəlxalq təşkilatlarda deyirik, görürsünüz, siz də proseslərdə moderatorsunuz, siz də proseslərdən xəbərdarsınız, biz deyirik və dediklərimizi edirik. Ermənistan tərəfi də tövbə verməlidir.